Hamıya salam, mən Güliyə Mexra, sevimli dad kanalıma xoş gəlmisiniz. Bugün mən sizlərlə çox asan, iştah açan, ləzzətli yerkilki salatını hazırlayacağım. Bu salat üçün bizə lazım olacaq 3 ədəd yerkökü, 1 baş orta böyüklüyündə olan sarımsaq, zövqə görə duz və isti yod və mayonez. Salata hazırlamaq üçün biz triorkadan istifadə edəcəyik. İndi isə bu gördüyünüz ərzaqları, yerkökünü və sarımsağı tiorkanın iri gözündən keçirdirik. Keçək salatımızın hazırlanma qaydasına. Artıq bizim yerkökü salatımız da hazırdır. Siz də hazırlayın, peşman olmarsınız. Hər bir yeməyin yanında gedir və iştah açandır. Eyni zamanda da çox zərif və yumuşaq bir salatdır. Hazırlayan hər kəsə nuş olsun. Əgər bu videonu bəyəndinizsə, like edin. Yeni videolarımı qaçırmamaq üçün kanalıma abunə olun. Sağ olun, sağlıqla qalın.